Salam aleykum. Hardayam, hökməli, qov yolundayam. Bir dənə təzə kreditdən 15 min ödənişlə işte, çox ağlı həyətinə maşın girən ev çıxıb. Mən burada da bir dənə baxın yataq otağıdır. Ölçülər yaxşıdır. Pəncərənin raşetkalarına qədər var. Kombisi ya da hər şeyi var. Mən görsə də təmiri normaldır. Hazır yaşayışdır. Evdir. 21.500 nağd. Kreditdən 23 minə 15 min ödənişlə işte. Baxın. Hazır yaşayışdır. Evdir. Radiatorları var. Doğrusu otaqlardan da tanış eləyəcəm sizi. Buradan da gəldi. Bir dənə də burada mətbəxtdir. Təmiri normaldır. Baxın, həyəti də var. Qaraj da, şey də var. Maşın girəsi həyət də var. Darvazası var. Buradan gəldi. Aman sənin özəlidir. Bu da tam təmirdir. Mən bu qiymətinə görə çox gözəl var. Yəni, kürsünü də görürsünüz. Altı daş kürsündür. Baxın, kombinin otağı. Baxın, normal evdə əlaqə saxlayın, yolunu qoyaq, sağ olun.